Təbrik edirəm. Təbrik edirəm Talib bəyi. Talib bəyi təbrik edirəm. Talib bəyi təbrik edirəm. Həyatda, necə deyim, sağlam həyat, uğurlu bir kariyeri arzu edirəm. Və gün o gün olsun, istədiyi gün olsun. Vətən. Talib bəyi təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. İnşallah səsi Hollywooddan gələr, səsi böyük-böyük tribunalardan gələr. Talib bəy, sən bir dostu, sən bir yoldaşlı. Uzun ömür, can sağlığı, xoşbəxtlik arzu edirəm.